İyulun 13-də İsrailin İrana hücumu zamanı Sepahın hava və kosmik qüvvələrinin kəşfiyyat rəisinin müavini briqada generalı Xosrov Həsəni öldürülüb. Bu barədə İran mətbuatında məlumat yayılıb. Qeyd edək ki, İsrail hərbi hava qüvvələri 13 iyun səhər tezdən İranın nüvə və hərbi bazalarına zərbələr endirib. Zərbələr nəticəsində İranın Natanzdakı nüvə obyekti, Təbriz və digər şəhərlərdəki hərbi və raket bazaları vurulub. İran Silahlı Qüvvələrinin baş qərargah rəisi general-leytenant Məhəmməd Baqiri, İslam İnqilabi Keşikçiləri Korpusunun komandiri Hüseyn Salami, Sepah generalı Qulaməli Rəşid də daxil olmaqla bir çox general və nüvə alimləri öldürülüb. طلع ايه؟ طمرة